artık oyundan qabaq o golü rəqibin qapısına vurmuşdu. Az qalırdıq ki, elə oradan çıxaq Promoy stadiona gedək. Yəni o dərəcədə yəni adama nastroy verə bilirdi. Deyirdi siz bu oyunun mahiyyətini bilirsiniz. Çıxın yəni ki oyunu udun. Məşqləri salırdı saat 5-in yarısından nəsər üçün ki, istəyə öyrəşməkdən yana. Bəlkə də çoxları bunu başa düşmürdü. Ancaq o başa düşürdü. Bir yalnız bir inancı var idi. Hər dəfə maçdan əvvəl meydan mərkəz xəttindən düz gedirdi, sonra sağa qapıya tərəfə addımlayırdı. Psixoloq kimi onun keyfiyyətləri daha çox idi. Komanda ələ almağı, komandanı necə rəftar eləməz. Mən onun özü kimi rejim saxlayan idmançı görməmişəm. Yığdı bizi, dedi ki, biz ora udmağa gedirik. Biz ora qrupu keçməyə gedirik. Onu yəni televiziyada da demişdi, müsahibələrində də demişdi ki, biz gedirik udmağa. Bütün işləri özü gördü. Bütün təşkilat işləri. Administrator, rəis, həkim, fiziki hazırlıq, həm də mənlə bərabər futbol oynayırdı. Belə bir sözü vardı, deyirdi, qoymur rəqib sırt olsun. Yəni bu onun ən sevimli sözlərindən biri idi. 4 gol demişdi, maraqlı bir şəkildə bir yana 4-ünü də vurdu. Yəni 2-0 uzduğumuz elə bir yana görüşü, demək elə bir yana sonunda 4-2 salan elə bir yana qələbə ilə başa çatdırdı. Paltar dəyişmə otağında komanda dediyi ifadələr, çıxın 6-0 uzun. Mən cavabdayam, amma hücum edeyim. Həm oynayırdı, həm də maşıqçı idi. Qıraqdan baxan ona heç vaxt deməz ki, bu futbolçudur, futbol oynaya bilər. Ona görə ona zəif deyirlər. Müzik 69-cu ildə o vaxtı futbola yazıldıq, böyük qardaşım gətirdi. O vaxtı futbol, Sparşkola, idman məktəbi, Böyük Bağ deyilən bir yer vardı. Naxçıvanlar orada olanlar bilirlər, tanıyırlar. Böyük Bağın içərisində klub vardı. Uşaq Gənclər İdman Məktəbi o klubda yerləşirdi. Ora getdik, futbola yazıldıq. Böyük ağa idi, məndim. 4-5 nəfər idi. O da Şulu müəllim vardı, Süleyman müəllim deyirlər. Əli müəllim vardı, Səməd müəllim vardı. Onların rəhbərliyi altında ilk dəfə futbolun sirlərini öyrənməyə başladıq. Demək biz o vaxtları Böyükağı Hacıyevlə bir yerdə Səməd müəllimin tələbəsi olmuşuq. Böyükağı Hacıyevlə də uşaqlıqdan da bir yerdə böyümüşük. Həm də elə orada bir yerdə Səməd müəllimin yanında o tələb. O vaxtları belə idi. Səməd müəllim də az uşaq olsa da ən seçilmiş uşaqlar olardı. Əli müəllimlə fərqli olaraq bizdə seçilmiş uşaqlar vardı ki, o uşaqlarla mən və Böyükağı Hacıyev və Araz Naxçıvanda oynamışıq. Hakim futbolçu kimi meydançada çox günlərimiz keçib və Araz Naxçıvanda Böyükağı Hacıyev tək kapitan deyil idi. Həm də komandanın lideri olmaqla yanaşı özü müdafiədə, mərkəzdə, dayaq bölgəsində çıxış etməyinə baxmayaraq tam olaraq bir xarakterli idi, qalib ruhlu bir insan idi. Əvvəlcə futbola gələndə ona niyə zəif deyirdilər? Ona qıraqdan baxan adam çəlimsiz, arıq, qollar arıq. Qıraqdan baxan ona heç vaxt deməz ki, bu futbolçudur, futbol oynaya bilər. Ona görə ona zəif deyirlər. Ancaq oynadığımız müddətdə 9-cu zonada 5 erməni komandası idi, 9 gürcü komandası idi, 5 Azərbaycan komandası idi. Nəsə, həmin dövrdə bu mərkəz müdafiəçi oynurdu, Böyükağa. O vaxtı stopperlə oynurduq, axırıncı müdafiəçi, qabaqda oynayan müdafiəçi. Mən qabaqda oynurdum, Böyükağa arxada oynurdu, kapitanımız idi. Yəni, mən sizə deyim ki, o 9-cu zona da Qafqaz zonasında, Zaqafqaz zonasında ən güclü müdafiəçi o idi, mərkəz müdafiəçi. Çox ağıllı futbol oynuyordu, çox ağıllı idi. O ağılına görə həmişə seçilirdi. Və müdafiədən qeyd etdiyim kimi oynamasına baxmayaraq, daimi bütün fikri rəqib qapısında idi və komandanın da arxası cana varırdı. Hətta indi danışa-danışa bir göz önünə gətirirəm. 70-80 metr diagonal və yaxud da önə zərgər dəqiqliyi ilə toplar ötürə bilirdi və eyni zamanda da məğlubiyyəti sevməyən bir insan idi. O baxımdan, yəni Böyükağı müəllimi futbolçuluq dönəmində belə xarakterizə edərdim. O dövrdə 9-cu zonada oynamışıq, bir də Orta Asiya belədində. Bizə ən ağır dövr Orta Asiya idi. O vaxtları Orta Asiyada biz 6-cı ildə tutduq. Sonra o məlum hadisələrdən sonra o komandalar bura gəlmədi. 90-cı ildə o liqa ləğv olundu. 7-ci 9-cu zonada oynuyorduk demək Zaqafqaziya, Gürcüstan, Ermənistan, Azərbaycan. Orada da həmişə 6-cı, 10-cu illərdə oynuyorduk. Özü futbol oynayandan belə 77-ci ildə, bir də 81-ci ildə onu rəsmi olaraq Neftçi dəvət elədilər. Ancaq o gəlmədi. Deyirəm ki, soruşuram ki, böyük, səni çağırırlar, dəvət edirlər Neftçiyə, sən gəlmirsən. Mənə deyir, məhərrəm, bilirsən, kənddə deyir, birinci olmaq yaxşıdır, nəinki şəhərdə axırıncı olmaq.
Bak böyle bir prensiple. Ben bir kentli balasıyım. Eyalet uşağıyım. Bu oyunları bizim Torşak'tan öğrenmeli çok şeyler var. Ancak Azerbaycan'da çoklarını da öğrenebilirik. Arız Naxçıvan'da lider kimi çıkış etmek onun için daha hoş idi. Neyince nefsi de gelip rekabet güçlüydü ya ihtiyatta oturmak ya ara sıra oynamak. O bakımdan ümumiyyətlə Azerbaycan'da nadir futbolculardan biridir ki bütün kariyerasını Arız Naxçıvan'a həsr edib. 86-cı ildə 5 Azerbaycan komandası SSR çempionatının 2-ci ligasında çıxış edirdi. O vaxtı Qarabağ Stepanakert dediğimiz komanda bizden eyni xal yığdı. Top fərqinə görə biz onlardan yaxşıydıq. Deməli əsasnaməyə görə demək Azerbaycan komandaları arasında 5 komandadan axırıncı yer tutan komanda Azerbaycan 2-ci dəstəni tərk edirdi. Nəysə bizi fırlatdılar, bizi saldılar axırıncı yerə. Biz həmin ili ikinci dəstədən çıxdıq, düşdük Azərbaycan çempionatı. Zaman da yad çatdı, məsələn, ki, komanda ucu havalı olmalıdır ki, məsələn, yerli uşaqlardan, yerli məsələn, məşhurdan yerli bir dənəsini. O zaman komandanı havalılardır, böyük ağa deyib. Yəni, fərqli insandır, həqiqətən fərqli insandır. İşindən məsuliyyətli, ciddi, yəni, elə bir, yəni, belə bir, məsələn, belə bir şəxsiyyətidir. Həmən vaxtı böyük ağa Hacıyevi özümüzün təşəbbüsü ilə məsləhətləşdi ki, da bizə qıraq məşqçi zad lazım deyir. Elə məşqçilər özümüzdən olsun. Azərbaycan birinciliyidir. Böyük ağanı hamı yetişdirdikdə böyük ağa müəllimi baş məşqçi, mən ona köməkçi. Məşqçi kimi hiss olunurdu ki, böyük ağa Hacıyev futbolda qalacaq və məşqçi kimi qeyd etdiyim kimi xarakteri var idi. Oyun quruculuğu var idi və yaxşı da məşqçi kimi yetişməsində bir potensial var idi. Hətta futbolçu dönəmində də o görünürdü. Yeri oynayan adamdır ki, bir komandada indi 10 nəfər iç deyil, futbolçudan başqa. Böyük ağa Hacıyev bütün işləri özü gördü, bütün təşkilatı işləri. Administrator, rəis, həkim, fiziki hazırlıq, həm də mənlə bərabər futbol oynayırdı. Doğrudan da bu elə bir məktəb keçmişdir. Əhməd Ələsgərov, Yaşar Qurbanov, Xılıstov görmüşdü, Bruxdi görmüşdü bu adam, Ruslan Abdullayev görmüşdü bu adam. Çox böyük məşqçilərlə bu işləmişdi. Böyük ağa Hacıyev onların hərəsindən bir balaca öyrənəndə görün bu böyük ağa nə deməkdir. Yaxşı bir komanda düzəltdi. Doğrudan da yaxşı komanda yaratmışdı. Ancaq komandaya biraz maddi tərəfdən çətinlik çəkirdik. Ona görə də komanda istədiyi nailiyyətləri alamırdı. Ancaq evdə bizi heç kim udanmırdı. Biz Naxçıvanda heç kim uduzmadı. 86-cı ildə oynadıq. Təzədən birinci yerinə qayıtdıq ikinci zonaya. İkinci zonada da Moskvadan fırlatdılar, bizi atdılar Özbəkistan zonasına, tək bizi. O vaxt 7-ci zonada oynayanda paralar var idi, biz Aşqabadla para idik. Yəni Kasansay geyirdi, Aşqabadda oynayırdı, Fərqanə bizdə oynayırdı. Sonra yerlər dəyişilirdi. Fərqanə geyirdi Aşqabada, Kasansay geyirdi bizi. Biz iki oyun ucuzmuşuq. Fərqanədə ucuzmuşuq, bir də Kasansayda ucuzmuşuq. Üçüncü oyun gəlmişik Aşqabada. Böyük ağa Hacıyevin Aşqabadda bir yerdə o vaxtlar futbol oynayan Bayram Durdiyev var idi. Münasibətləri var, neçə il bir yerdə futbol oynamışdı. Ondan xahiş elədi ki, o vaxt xal iki xal idi. Dedi, Bayram, xahiş edin, bizə bir xal verin, biz iki oyun uduzmuşuq. Gedirik Naxçıvana, bizim başımızı oyun açacaqlar Naxçıvanda. Bizə bir xal verin, siz gələrsiniz Naxçıvana, lazım olsa biz sizə iki xal verərik. Yəni biz parayıq da, bir-birimizi ötüşdürək. Bunlar da iki oyun ucuzub gəlmişdilər, evdə bizi qəbul edirlər. Üç gün bunlar Böyük Hacıyevi, OSB-iz, qaşdılar, gizləndilər. 10 günü gəldi, dedi ki, burada elə bir şey yoxdur ki, çıxı futbolumuzu oynayadı. İnanırsınız, deməli, 83-cü, 84-cü dəqiqə gedir, hesab 0-0-dır. Böyük Hacıyev Canpolat Həsənovu bıraxdı oyuna. 4 dəqiqənin içində top cərmə meydançasında ora düşdü, bura düşdü, Canpolat vurdu, 1-0 biz aparıq. İndi dəqiqə 88, böyük ağa meydançada oyun qaçır. Bayram Durdiyev qaçış xəttində meydançanın qırağında. Orada qaçır, zəifdən böyük ağadan xahiş edir ki, böyük ağa gəl heç-heç oynayaq. Böyük ağa da deyir ki, Bayram 3 gündür sənin dalıva düşmüşəm, bir xal istəyirəm, vermişsən, indi 2 xal əlimdəndir, mənə yavlarsan ki, gəl bir-bir oynayaq. Biz oyundan 2 xalına qayıtdıq. O böyük ağanın ən böyük xüsusiyyətlərindən də biri də o oldu ki,
Məsələn, Naxçıvan bilirsiniz, daha 4 tərəfdən dağlıqdır, yayı çox həddindən artıq isti olur, qışa həddindən artıq soyuq olur. Məsəl üçün, biz Özbəkistan havasını bilirdik. Çünki 73-cü ildə orada final mərhələsində oynamışdıq Sevinç Kubokunda. Təqribən bilirdik ab havanı orada. Orada da isti yerdir. Onun ən böyük uğuru oldu ki, o məşləri salırdı saat 5-in yarısında məsəl üçün ki, istiyə öyrəşməkdən yana. Bəlkə də çoxları bunu başa düşmürdü. Ancaq o başa düşürdü ki, Özbəkistanda 45 dərəcə istidə oynayacaq. 45-47 dərəcədə istidə, istiyə də alışmışdıq əslində biz. Yəni ona hazırlayırdı. Biz də orada da oynayan futbolçuların əksəriyyəti Rusiyadan gəlmiş futbolçulardır, legionerdir. Yerli futbolçular razıdır. Orada bir taym oynayırdılar, bir taymdan sonra dayanırdılar, biz oynayırdıq. Təsəvvürünüzə gətirin ki, 22-21 komandaydı, üçüncü yerdə gedirdi. Yəni, həmin böyük ağam, rəhmətliyim rəhbərliyi altında. Nəsə, həmin ili biz 6-cı yeri tutduq. Yəni, biz 3-cü yeri də tuta bilərdik. Müəyyən Özbək komandaları öz aralarında bir-birlərinə dəstək olaraq bizi oradan sıxışdırıb çıxara bildilər. Demək, orada biz xanki Xorezmdə, Özbəkistan məsələn oyununda, yəni bildiyim qədər Özbəkistan da çox işsiz zonadır, həddən çox işsiz zonadır. Demək olar, oyun salmışdı təxminən saat 6-ın yarısı 6 arasında ki, bəlkə də o təsir, isti bizə öz təsirini göstərsin. O məqsədində biz elə bir yanaşım orada qalib şansına. Elə istədiklərin də baş tutdu, elə onu da elədilər orada. 3-0 duzduq biz orada həmin oyunu. Ancaq indi bu təkrara görürsün, Naxçıvanda keçiriləcəkdi, biz onu istəyirəm, 1-2-ci dövrə Naxçıvana gələcəkdilər. Məsələn, bu gün o gün oldu ki, komanda Xorezm gəldi Naxçıvana. Onlara birinci salam biz 2-0 uduzurduq, birinci salam, ikinci salam. Oradan çıxandan sonra bölgə qalacaq, bizdə ki, dedin elə, baş maçlı bölgə qalacaq. Dedi ki, nə olur olsun, öldü vaxt dövründə bu komanda olmalı. Çünki o dövrdə bilərdik ki, biz evdə uduzsaq, eşitə xarc atma çox çatır edir. Soyunub geyimi otağından elə bir yana gedəndə, o Razibaka deyirik, orada çatmağa çatanda yaxınlaşan təxmin edən gördüm, zəif Südalı məsələ bir yana danışıb, agresiv şəkildə. Yəni ki, oyuna bir müdaxilə, düzgün, belə yaxşı müdaxilələmirdilər. Sonra döndü, Xanki Xorezm məşqisində şeylədi ki, heç deyir, darxiv eləməyin, əlimiz deyir, əlimiz üstünə deyir, qoyun. İkincisi deyir, tam fərqli oyun olacaq. İkinci daim çıxdıq oyuna, o Xankinin heyətində 9 nəfər Rus oynuyordu. 2 nəfər yerli futbolçuydu. Onlar istəyə dözənmədilər. İkinci daim biz başladıq oynamağa, onlar təmiz oturdular. Ondan sonra hələ hesab daha böyük ola bilərdi. Yəni 4-2 qutardı. Tək oyun deyil, o yadda qalan çox oyunlar vardı. Çox oyunlar vardı, çox ağır oyunlar oldu. O zona bizim üçün çox ağır bir zon oldu, çox əziyyət çəkdik. Ancaq futbolda da oynamalıydıq. Sonra bir balaca durğunluq alındı, futbolda biraz başqa şeylər oldu. Ondan sonra Böyük Acıyev məcburiyyən istifa verdi. Dedi ki, bu komandanın axırı yoxdur. Ondan sonra Böyük Acıyev İrana getdi, traktor sazıda işlədi. Təbrizdə yaxşı nailiyyətlər ilə Vaqif Sadıqovla bir yerdə getmişdilər. Ondan sonra Vaqif Sadıqov Azərbaycan Milli Komandasına baş məşqçi təyin olanda o da Böyük Acıyev apardı yanına. Digər Azərbaycan klublarında da məşqçilik edib, Bakı ilə çempionluğu da qazanıb. 2005-2006-cı ilin sezonu idi. Bu biraz klub uğursuz çıxış edirdi bizə. Əsgər müəllim getməli oldu və bu çempionatın axırına 8 tur qalmışdı. Böyük müəllim təyin olundu. Çoxları bu şeydə bu 2005-2006-cı ilin sezonundan bizdən çempionluğu gözləmirdi. Biz onda 5-ci yerdə gedirdik, maksimum 3-cü yerə qalxa bilərdik. Böyük ağa müəllim bir psixoloq kimi komandanı toparladı və biz bu 8 oyunu Böyük ağa müəllimin rəhbərliyi altında bütün oyunları qələbə qazandı və çempion olduq. Bu bütün çempionatda gözlənilməz idi, çünki bizi heç kim çempion kimi görmürdü. Yəni Neftçiyə gəlməmişdən öncə artıq bir məşqçi kimi Böyük ağa Acıyev formalaşmışdı. Yəni lider klub, Neftçi kimi kluba rəhbərlik etmək üçün baş məşqçi olmaq üçün artıq hazır idi. Bu baxımdan yəni qismət oldu. 80-90-cı illərdə bizim meydançada hakim futbolçu kimi görüşməyimizə baxmayaraq, ondan sonra da münasibətlərimiz hər zaman olub və qismət elə oldu ki, mən Neftçiyə dəvət olunduğum vizeprezident kimi və Böyük Acıyev də biz ilk çempionluğumuzu qazanandan sonra baş məşqçi dəyişdi. Avropada uğursuzluqdan sonra belə deyək, baş məşqçinin dəyişikliyinə getdi. Çünki iddiamız çox yüksək idi. İddiamız Avropa idi, tarix yazmalı idi və Böyük Acıyev
klubumuza geldi. Mən Neftçiyə gələndə Böyük Ağacıyev komandanın baş məşqçisi idi və biz daha əvvəldən bir-birimizi tanıyırdıq. Çünki mən jurnalist fəaliyyətində dəfələrlə rastlaşmışdım, verilişlərində qonaq olmuşdu. Çox kalitli insan kimi tanıyırdım və mən onu məşqçi kimi dəyərləndirməyim düzgün olmazdı. Sadəcə onu deyə bilərəm ki, futbol komandasında çalışarkən futbolçularla ünsiyyətdə Böyük Ağacıyevin üstün cəhəti kimi onun komandaya əlavə motivasiya verməsi, ruh verməsi kimi komandanı ruhən oyuna hazırlamaq baxımından usta olduğunu deyirdilər. Böyük müəllim doğrudan da ki, məşqçilikdən çox daha çox mən ona yəni ki, psixoloq kimi futbolçuları çox yaxşı analiz edirdi, çox yaxşı hiss edirdi oyunçuları. Deməzdim ki, məşqləri böyük ağırlıqda bir yəni ki, dərəcədə məşqlər keçirir, amma psixoloq kimi bizi çox yaxşı hazırlayırdı oyunlara. Hər bir insana, hər bir oyuncuya qarşı öz taktikası var idi ki, kimlə necə danışmalıdır, kimlə necə ünsiyyət qazanmalıdır, kimi necə oyuna hazırlamalıdır. Böyük Ağa müəllim həm televiziyada, həm bizə qarşı yığdı bizi, dedi ki, biz ora udmağa gedirik. Biz ora qrupu keçməyə gedirik. Onu yəni televiziyada da demişdi, müsahibələrində də demişdi ki, biz gedirik udmağa. Apoel unutmamalıdır ki, Neftçiyə qarşı oynayacaqdı. On Apoeldə oyun öncəsi mətbuat konferansında Kibirli jurnalist Böyük Ağa belə bir sual vermiş ki, sabah 23 min azarkeş əlində Yunan bayrağı ilə stadionda Apoeli dəstəkləyəcək, bu sizi qorxutmur ki? Böyük Ağa müəllimin bir cavabı oldu. Biz sabah meydana qəlbimizdə, ürəyimizdə Azərbaycan Türk bayrağı ilə çıxacaq. Oyunları biz yadımızdan çıxmasın, Azərbaycandan gəlmişik. Qəlbimizin üstündə Azərbaycan və Türk bayrağları yerlənir. Və oyun ərzində də nəinki Yunan bayraqları, düşmən ölkənin bayraqları,
dalgalanırdı və həmin meydançıda biz mənəvi olaraq məğlub ola bilməzdik. Çıxdıq, yəni birinci qolda dediyiniz kimi indi bəzi insanlar deyir mən vurmuşam, bəzi insanlar deyir Sadiq ol vurur. Fərqi yoxdur, yəni kim vurur vursun. Əsas odur ki, biz o komandanı orada 35 min azarkeşin içində yəni, çox çətin idi, həqiqətən çox çətin idi o azarkeşlərin yəni, yanında oynamaq. Hədsiz dərəcə, yəni o deyiləcək, yəni onu yaşamasan qeyri mümkündür ki, başa düşəsən. Çünki bizim nastroyumuz elə idi ki, biz bir məqsədlə çıxmışdıq. Nə olur olsun, biz buradan qalib getməliyik. Və oyundan öncə Beyala Mərmənin dediyi sözləri də meydanında 3 top vurmaqla rəqib qapısına möhtəşəm qələbə qazandı. Biz üçüncü qolu vurandan sonra artıq bütün stadion ayağa qalxıb bizi alqışlayırdı. Heç vaxt yaddan çıxmayan məqamlardan biridir. Yəni, Beyala Mərmənin o milli ruhu, o psixoloji ruhu artıq oyundan qabaq o qolu rəqibin qapısına vurmuşdu. Azərbaycan üçün bir tarix yazdıq, Bakıya Neftçi bir qəhrəman kimi qayıtdı. Mən demişdim ki, udmağa gedim. Və getdi, bunu elədik. Oha bu hava çox gözəl bir histi. Mən hər bir Azərbaycan futbolçusuna arzulayıram ki, Avroliqanın qrupunda oynasın. Avropa görürsən, Avropa futbolistlərinin səviyyəsini görürsən, futbolu görürsən. Bakıda biz burada bu stadionda Avropa Liqasının ilk tarixi oyunuydu, qrup oyunuydu. İtaliya Interindən qarşılaşırdıq. İlk sərdən sonra hesab 3-0 rəqimi xeyrinə idi. Paltar dəyişmə otağında komandaya dediyi ifadələr çıxın 6-0 uduzun. Mən cavablayam, amma hücum eləyin. Çünki burada azarkeş, minlərlə azarkeş bizdən hücum futbolu gözləyir. Bizdən qorxaq futbol istəmir. Odur ki, biz mütləq və mütləq hücum eləməliyik. Yəni, hər oyun çox gözəl motivasiya ilə çıxırdıq, yəni çox rahat idik ki, yəni artıq qrupdayıq, yəni əlimizdən nə gəlirsə eləyəcəyik və şükürlər olsun ki, əlimizdən də nə gəldisə elədik də. Yəni, əlbəttə ki, Rubin Kazan olsun, Inter olsun, yəni bu komandalar Partizanın özü olsun, yəni bu komandalar zəif komandalar deyildilər, yəni. Düzdür, favorit əlbəttə ki, Inter komandası idi həmən ərəfələrdə. San Siro'da Interlə oynamışıq Milanda, heç orada da çəkinməmişik. Daimi olaraq komandadan qələbə tələb edirdi və psixoloji olaraq da o futbolçular hiss edəndə ki, baş məşqçi bir qədər çəkinir rəqibdən və yaxud da rəhbəri çəkinir rəqibdən, o istər-istəməz o futbolçulara istirahət olunur. Amma futbolçularımız heç vaxt, hətta rəqiblər güclü olduğu məqamda belə heç zaman bunu hiss etməyiblər. Onun da nəticəsi oldu ki, Bakıda bəli uduzduq, amma getdik orada Cüzeppe Meazzi-də biz yəni, Inter komandasına qarşı gözəl futbol göstərərək 2-2 yəni, bacara bilir. Yəni, onlarla nitiyə oynaya bildik yəni biz. Yəni, oraya oyuna getməmişdən qabaq Interlə oyuna yadıma gəlir bazada. Mənə deyir ki, Məhərrəm, biz gedirəm şeyə Milano Interlə oyuna, mən orada uduzmayacaq, mən oradan xal gətirəcəm. O qədər özünə inam, o çox məşqçilərə. Çox məşqçilərə onun o özünə inamı çox vacibdir. Böyüm, mən gəlsəm milliyə, yenə yaxşı milli düzəldərəm. Heç nə dəyişməyib həyatda. Foksla atəşkəs elan eləmişik və foksla qardaşlaşmışıq. Nə qədər vaxtdır? Nə qədər çəkəcək? Böyüm, inşallah foks nə qədər udacaq, mən o boyda onu paddeşk edəcəm. Udursa başlayacaq. Beyala Mərmənin ən güclü keyfiyyətləri məşqçi kimi psixoloq olması idi. Futbolçuların dilini bilirdi. Hansı futbolçu ilə legioner və yaxud da yerli futbolçu olsun, fərq etməz. Gənc olsun və yaxud da bir qədər təcrübəli olsun. O da fərq etmirdi.
her bir futbolcunun dilini bilirdi. Prvo slovo azerbajdžansko koje ja naučil zdes, eto bilo men, eto ja. Ja po ruskom. Ja prosto spraševal što je to znači. I na koncu znao pa čemu on sada spominje to slovo. On sve bral na sebe. Posle každog poraženja, posle každe plahoje igre, on sada govoril men. Sve bral na sebe. I za etova mogu skazati što takovog trenera s takom psihologijom ne bilo u mene u karijere uopšte. Eger čempion olamadımsa, demeli ben zayıf çıkış eləmişəm. Bildiniz nətədir bunu, mən özüm açıq etiraf edirəm. Bunun da günahı heç kimdə deyil. Nə klub prezidentində, nə vice prezidentində, nə obisində. Bunun günahı məndədir. Futbolu nefsinin oynamağına cavabdə şəxs mənəm. Bildin qardaşım, indiyə kimi görmüşsən ki, deyəm, Cardosa günahkardır, Rəşad günahkardır, mənəm. Ola bilər, mən haradasa düzgün hazırlıq verməmişəm. Ola bilər, mən taktikada səhifə yola vermişəm. Ola bilər, mən futbolçunu psixoloji cəhətdən düzgün hazırlamamışam. Futbolçu üçün önəmli olan nədir? Hər zaman özünü rahat hiss eləsin, psixoloji, mənəvi. Yəni bunları böyük ağa müəllim çox yaxşı bizə başa salırdı. Futbolçuları heç vaxt hansısa bir çərçivəyə salmırdı. Neftçidə o dönem heyətin futbolçuları elə futbolçular idi ki, onlar hərəsi bir yaradıcı futbolçu idi, usta futbolçular idi. Məsələn, digər məşqçilər Ərəb Əhməd düzgün olmazdı. Bunu etməyin, bunu edin kimi bir çərçivələr qoyurdular futbolçular qarşısında. Amma Böyük Ağacıyev heç vaxt çıxın, nə istəyirsiniz onu eləyin deyin, amma nəticə verin mənə. Demək olar ki, istənilən rəqibə qarşı, ən çətin rəqiblərə qarşı belə hər zaman yəni futbolçu özünə inam yaradırdı ki, fərqi yoxdur bu, biz kimlə oynayırıqsa, hər zaman futbolçuya böyük bir güvən verirdi. Bizim üçün heç bir psixoloji bariyer ola bilməz. Qəbələ gündə oynadığımız komandadır. Biz böyünləri heç Interə qarşı oynayanda, Partizana qarşı oynayanda, Rubinə qarşı oynayanda psixoloji bariyer görməmişik. Halbuki qala Azərbaycanın sahib seçilən komandalarından biridir, düzdür. Hazır bizə psixoloji bariyer. Siz mənim öz durumumdan ücret istəmiş, heç bir psixoloji bariyer ola bilməz. Hə? Əgər mən qorxsam, qoy futbolçularım da qorxsun. Əgər onlar hiss edirlər ki, mən arxayınam, deməli onlar da arxayındır. Bir şey unutmayın, heç vaxt qorxaq general ordunu döyüşə apara bilməz. Bir dənə sözü var idi ki, sən Məlikovsan, rus dilində bunu deyirdi. Sən bunu dərk elə, yəni ki, adını necə qazanmışsansa, bunu həmişəki kimi üstündə layiqincə gəzir. Yəni, həm də komandan kapitanasan, hamıya səndən güc kesir və belə-belə şeylərin insanı çox ruhlandırır. Futbolda yaxşı məşqçisi olmaq üçün birinci avtoritet olmaq lazımdır. O məşqçisinin xarakteri olmalıdır, sözü keçməlidir, uşaqlar ondan çəkinməlidir. Böyünləri məndə burnunu yuxarı qaldırıb gəzən futbolçu ola bilməz. Hamısı sadə futbolçulardır, öz işinin ustalarıdır. Он 24 часов занимается футболом. Он работает на поле, выходит с поля, думает тоже про футбол. Звонит индивидуально футболисты, говорит с ними, искает, где проблема. Ойну. Бойнеры. 55 дегі мәшкіміз бар. Мәш-мәшті. Мәштен сонра günün 24 сағды менім қапым онларын үстіне ацықты. Girip problemlerini diyebilirler. Girip sözlerini diyebilirler. Но это говорит о него, как он работал на поле, так работал и мимо поля. И потому он играл с таким успехом и всегда останется таким большим и великим тренером. И мне жалко из-за этого, потому что я уверен, что если бы ему болезнь не помешала, он бы с большим успехом здесь играл в Азербайджане. Ама истинен халда Böyük Ağacıyev Azərbaycan futbolunun tarixinə düşdü. Azərbaycan futbolu tarixinin ilk qrupda oynayan məşqçisi kimi mənə gəlir ki, heç vaxt da bu tarixi silmək mümkün olmayacaq. Allah rəhmət eləsin, keçmiş zamanda danışmaq çox ağırdır. Xatirələrimiz də çoxdur və ən böyük xatirələri də qeyd etdiyim kimi bu stadionda ümumiyyətlə, Avropa meydanlarında qazandığımız qələbələr, çempionluqlar, kuboklardır ki, onlar tarixdir və Böyük Ağa müəllimin ruhu şad olsun,
bir baş məhdi kimi də Azərbaycan futbol tarixində qızıl hərflərlə adı yazılıb və futbol durduqca, Azərbaycanda futbol oynandıqca Böyük Ağacevin adı tək nefsi ilə yox, Azərbaycan futbolun tarixində yaşayacaq. Çünki o baş məhdi kimi ilk dəfə Azərbaycan futboluna nefsinin timsalında qruplara çıxardan komandanın baş məhdisidir. Mən Azərbaycan futbolunda tarix yazmışam. Deməmişəm, Azərbaycan futbolunun tarixini mən yazmışam. Mən Azərbaycan futbolunda tarix yazmışam.